Ordubad rayonu Naxçıvan Muxtar Respublikasının özü kimi tarixin bir parçasıdır. Əsrlərə söykənən yaşayış yerləri, tarixi mədəniyyət abidələri insanı bu bölgənin qədimliyindən danışmağa vadar edir. Azərbaycanın incisi adlandırılan Ordubadın hər məhəlləsində meydan və bu meydanda məscid, çeşmə və çinar ağacına rast gəlmək mümkündür. Bura Ordubadın qədim, eyni zamanda zəngin tarixə malik olan Sərşəhər meydanıdır və bu meydanın bir-birindən fərqli olan iki küçəsi var, Varsan və Qaraçanaq. Bu küçələrin hər daşı, hər evi bir abidədir sanki. Bir-birindən fərqlənən küçələri birləşdirən bir dəyər olub. O da Ordubadın adət-ənənələri. Sakinlər deyir ki, bir küçədən quran səsi gələndə digərindən qızıl səsi eşidilirdi. O küçənin adlarının mənası da elə burdan götürülüb. Bu vaxt deyərdilər ki, Qaraçanaqdan quran səsi, yəni din xadimləri orada yetişərdi. Varsan deyəndə varlılar məhləsi olub, orada qadim evlər. Amızın məsələm deyim ki, atributlarından olan keyflər, zadlar formasında tikilmiş günbəzlər çoxu bu məhlədə yerləşir. Bura şəhərin baş meydanı Şəhər deyirlər. Yəni, şəhərin həm başı, həm də ən böyük meydan. Bu tüsək Qaraçanaq adlanır, bu sağdakı tüsək isə Varsan. Ona görə Varsan adlanır ki, Ordubadın ən varlı adamları burada yaşayır. Məsələn, Mansur ağa kimi adam, Mansur ağanın ailəsində 7 nəfər Rus generalı olub. O dövrlər Ordubadın ən varlı insanları məhz Varsan küçəsində yaşayırmış. Zaman keçdikcə bu küçənin adı bir neçə dəfə dəyişib, lakin yerli sakinlər hələ də bu küçənin adını elə qədimdə olduğu kimi səsləndirirlər. Sonradan Sovet dövləti gələndə Şamyan adını veriblər. Şamyan da xətası çıxandan sonra Qafar Babayev adını veriblər. Qafar Babayev bu məhəllənin Adil Naxçıvan şairi Adil Babayevin atasıdır. Belə adlan, Qaraçanaq deyirlər, Varsan deyirlər. İndi də deyirlər, yaşlı adamlar deyirlər, Varsan Qaraçanaq. 7-ci əsrdə Ordubadda 70-dən artıq çeşmə olub. Şəhərin bu gündə əsas su təchizatı olan kəhriz sistemi orta əsrlərdə yaradılıb. Bu kəhrizlərə isə xalq arasında 40 pillə də deyirlər. Maraqlısı odur ki, kəhrizlərin elə əsas başlanğıc mərkəzi də məhz Varsan küçəsidir. Bu küçə tarixi şəxsiyyətlərin, xanların yaşadığı bir küçə olub. İndi də onların nəticələri yenə də burada yaşayırlar. Usta Zeynal Nəqqaşın nəticəsiyəm. Bu Ordubadda anadan olmuşam. İndi bu dəqiqədə də Ordubadda yaşayıram. Bu dəqiqədə köçmüşəm, indi Varsan küçəsində, evimiz də buradadır. Tanıyırsınız ki, Cami məscidində, Təbrizdə onun əl işləri çox olublar, çox olub. Şəkidə əl işləri olub, məsciddə olub əl işləri. Zəngin adət ənənələri ilə seçilən Ordubada ilk dəfə ayaq basan insan özünü orta əsr şərq şəhərlərindən birinə düşmüş kimi hiss edir. Tarix ilə müasirliyin harmoniyasını özündə cəmləşdirən Ordubadın möcüzəli təbiəti, sirli aləmi və təbii gözəlliyi tarixi köklərdən gələn mənəvi dəyərlərə hər zaman bağlı olan bir yurd yeri kimi ad qazanıb. Ceyhun Məmmədov, Əli Xudiyev, Ləman Salihova, APTV.